Salam, məni istəyən hər kəsə Allahın salamı olsun. Bu gün sizlərlə bölüşəcəyim resept şaftalı reseptidir. Bəli, bəli, şaftalı reseptidir. Əminəm ki, bir çoxunuz bir baxışda mürəbbəni əncil mürəbbəsinə bənzətmisiniz. Bildiyiniz kimi bu bir başqa şaftalı növüdür. Buna Cənub şaftalısı da deyilir keçər şaftalılı deyilir. Mən isə bunu yastı şaftalı deyə adlandırıram. İndi isə keçək mürəbbəimizin hazırlanmasına. İlk növbədə şaftalıları yuyuruq. Yuyduqdan sonra isə onların qabığını soyuruq. Amma çiy deyini çıxartmırıq. Mən bu meyvədən çox şəkilli mürəbbə hazırlayacağam bir çərab meyvəyə bəsləyirəm şəfa tez istifadə edir. Meyvələrin qabığını soyuruq. Nişələyəcəyimiz qaba şəkər tozunun yarısını əlavə edib üzərindən meyvələrin yarısını keçiririk. Meyvələrin üzərindən yenidən şəkər tozu əlavə edirik. 3-4 saat kenarda saklayarak ki öz resim edin Şiraya düştükten sonra isə qazın üzerine koyuruz. Az kodda pişiririk ki şeker tam erişim. Eleki ki kaynara düştü, 5 dakika orta kodda kaynadı, kenara çekilir. Tam soğuduktan sonra yeniden odun üzerine koyup 10 dakika orta kodda kaynadırız. və yenə kənara çəkib sormaqımı gözləyirəm. Sonrakı tam 10 dəqiqə şüşlə otla qaynadıraq. Pişməyə axır 5 dəqiqə qalmış, bunun şirəsi əlavə edirəm. Üzərinə çıxan köpük isə yığılır. Vaxt tamam olanda ocağı söndürürəm və bir gecə şirədə çaxlayıb bankalara yoyuram. Gördüyünüz kimi bir rəhbəbimiz əzilmədən çox gözəl şəkildə bişdi. Rəngi də ki super. Əminəm ki, hazırlasaq siz də bəyənəcəksiniz. Videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağ olun, baxaq. Hələlik.